Qəhrəmanlarımızı tanıtmqda davam edirik. Daha bir vətən oğlunu tanıdacağıq. İki bacının bir qardaşı. Qazağın Ürkməzli kəndinin 4 şəhidindən biri, Gizir İlkin Şükurov. O, Füzuli istiqamətində gedən döyüşlərdə şücaət göstərib, yaralı halda döyüşə davam edib. Döyüş yoldaşını xilas edərkən isə snayper gülləsinə tuş gəlib. Aslan ata bu aralar çox məşğuldur. Oğlu İlkinin məzarı yanında, yol kənarında ehsan bulağı tikir. Zəhmətkeş əlləri bir də tez-tez kövrələn, qürur dolu qəlbi ilə. Müsahibə üçün onu işindən ayırmalı olduq. Həvəslə, fəxrlə danışdı bizə vətən oğlundan, Gizir İlkin Şükürovdan. Surusunu suruzmadan gələndən sonra çox şeyləri çərbiyə gedirəm, mən razı olmadım dəfələrlə məmuriyyət olub, xəbərdar oldu, razı oldum, məhəliyə getdi. 1 il yarım məhəx işləyəndən sonra deyətdi, mən deyib gecir olmaq istəyirəm. Bu günləri üç ay kursa, 3 aydan sonra gecir oldu. Beyləqanda görəndə, Beyləqanda 1 il sürüşdilər. Muharibəyə qədər. 26-sı gəldi. Gəldi maşını qoydu. Deyəndə məmə müharibə başlayıramsan. Anca kurs verdi dedi elə belə şey dedi dedi nəlim üç gün çəkər, beş gün çəkəcək dedi. Qorxma dedi. Maşını qoydu axşam idi, qaytdı getdi, qaytdı. Biz üzük taxmışdıq, nişan qoymuşduq. Barmağımda bir üzük var idi. Dalıqət dedi, amma ala pulzimi saxla. Getdi, biz üzük verdik, getdilər. Biri ilə yaxını idi ki, nişanlı idi ilkin. Noyabırda bəy libasını geyinib gəlin gətirəcəkdi. Ancaq daha vacib işləri vardı. Vətən. Məngədər gəlməzdən qayıda bilsəm. Durçuq yol üstünə. Gedən gələr də. Məngədər gəlməzdən dönməyi bölsəm. Üzülmə bir dənəm. Adam ölər də. Nişanlısı Leyman tez-tez paylaşır bu sətirləri. Elə İlkini daha yaxından tanımağımıza və tanıtmamıza da o vəsili oldu. İlkinin ona olan ümid dolu sözləri yaşamadı, düzdür. Ancaq döyüş bölgəsində göstərdiyi şicayət ömürlük qürur bəxş etdi. Deyək ki, Allah məni bağışlasa, sənə görə bağışlayacaq. Qayda sulsam, Allah sənə bağışlayacaq, elə mənim. Mən qardaşım laf həqri edir. Onun gözəl rəyi var idi, gözəl karpı var idi. Sağ bir şoa idi mənim qardaşım. O mənim ana gözümdə görərdi. Madiyat istəməyim ikinci zamansız. Son dəfə hamımızla danışdı. Ayın 6-sında danışdı, oktyabr. Hamımızla sağollaşdı. Mənnə də danışdı, uşaqları təhvirdim axı. Bizim, göre, döne döne şey bizim kefala, bu ərazi döyüş bölgəsi olduğuna görə. Dönə-dönə təhvirdim uşaqları, çox qoymaz ola getmə. Heç o vurşdu, var, heç nə demədi. Mən bizə dedim ki, balalar, məhəyyət olun, çünən müharibə başlayıbdı. Gedəndə ehtiyatlı. Səndim də de, bunun üzü döyüş bölgəsindeyimmiş. Vurşu mən bizə məlumat verir. Yaralı vəziyyətində yoldaşına deyib ki, mənim yaralandığımı ona bildirməyin. O dauza düzə bilməyəcək. Axır üçün bu oğul dolmasa da danışan. 9-u saat 10-11 idarələrində yaralanıb həmin gündə papayla aparıblar. Metal yotuna. Hop prosyeda çıxıb papayla 8 saat 8 saat ətrafında qalıb başından sonra da operasiyadan sağ çıxıbdı. 10-uncu saatdan sonra şəhid oldu. Komandan BMP idi və mən sonra yoldaşlar gəldi buraya. Dedim və o maşından çıxmamalı idi. Niyə çıxıbdı maşından? Bir-bir getdi, yeri yerə düşdü, bütün gündür maşın hərəkət edə bilmədi. Bütün maşınlar qaldı. Bütün adamı çıxdı, qoşuldu, paşordu ya. Bu başladı vurüşməyə. Öz dostunu xilas eləyərkən o şəhid oldu sənin ayıbın. Bu evətə yanvalıya düşüb yaralanıbdı. Komandiri deyir ki, "Da sən e, get bir neçə gün yat." Bu da deyir ki, "Yox, mən yatmıram. Mən hə, yenə o döyüşə qayıdıb." Bir dəfə də gördüm, gəlib otağın qabağında. Oturub bilə baxıram, pərəh ilə bilə baxıram, deyirəm. Gülməyim oğlum, nə qurur oturub. Yanda üç nəfər var öz oğluma baxırım bilə diqqətə bilə, bilərsən bilə söymüş bilirsin baxıram evəsə tanımadıq mətomlar qapmasdılar e, gördüm ki mə balam elin balası imiş elin oğlu 3 beşillik hərbi yolu keçən və füzuli istiqamətində gedən döyüşlərdə şücaət göstərən gezir İlkin Şükurov ölümündən sonra vətən uğrunda və Füzulinin azad edilməsinə görə medallarla təltif edilib